Atatürk vardır her zaman. Qaranlıq gecənin aylı çağında bir körpə dünyaya açdı gözünü. Hökümlü səsini yaydı aləmə, o sanki dil açıb dedi sözünü. Dedi ey millətim, böyük Türkiyəm, eşidin, dinləyin məni hər zaman. Sizə şən həyatı verən dahimiz bir gözəl kəlamı demiş bir zaman. Biz böyük millətik, əsir olmayan, millətlər içində seçilmişik biz. Qurmaq və yaratmaq olub fikrimiz, İnşallah olacaq hər işimiz düz. Gün gəldi bu körpə, oldu bir böyük. Dünyaya ad saldı, hörmət qazandı. Dedi kürsülərdən dəyərli sözün, inanılmış oldu, peymanı andı. O dedi, Atatürk nəslindənəm mən, gecəni gündüzlə əvəz eyləyən, yeni bir Türkiyə yaradam gərək, sözünü hər yerdə dürüst söyləyən. Mənim xalqım yaşamalı firavan, gül çiçəyə bürünməli diyarım, güclü ordum olmalıdır basılmaz, başımdan aşmalı dövlətim varım. Atatürk ruhunu etməliyəm şad, gördüyüm dəyərli əməllərimlə, uca dağlar zirvəsində durmalı, qurub yaratdığım təməllərimlə. O fikrini həqiqətə çevirdi, əvəz etdi Atatürk'ü Erdoğan. Türk'ün dünyasını etdi mükəmməl, o dedi Atatürk vardır hər zaman.